Peygamber deyən vaxt yaxınlaşıbdır. Qiyamətə az qalıbdır deyəsən. Dövran dəyişibdir, insan çaşıbdır, qiyamətə az qalıbdır deyəsən. Həqiqət bir sönmüş ulduz olubdur. İnsanlar qudurub, quduz olubdur. Ləyaqət hər şeydən ucuz olubdur, qiyamətə az qalıbdır deyəsən. Lovqalanıb biz öyünə öyünə, avlanmışıq iblislərin nəyinə? Hayf bu dünyanın gözəlliyinə, qiyamətə az qalıbdır deyəsən. Xaraba qoymuşuq bahça bağını, suyun ləkələdik həm torpağını, dağıtdıq Allahın yaratdığını, qiyamətə az qalıbdır deyəsən. Ürəklər soyuyub bir daş olubdur, yaxşılar yamana sirdaş olubdur, dünyanın yarısı oğraş olubdur, qiyamətə az qalıbdır deyəsən. Bizə kömək eylə böyük yaradan, kör gözlər seçən bir ağı qaradan, ədəbərkən götürülüb aradan, qiyamətə az qalıbdı deyəsən. Min cürə qanun var, min cür qayda var, saxta qanunlardan kimə fayda var? Evlər yıxan rüşvət də var, pay da var, qiyamətə az qalıbdı deyəsən. Arvad öz ərinə çox çaşma deyir, evlat valideynə danışma deyir, qananlar bu dərdə ağlaşma deyir, qiyamətə az qalıbdı deyəsən. Haqqın yoluna bax, dumandır, kəndir, demə ki, fəlakət gəlib keçəndir. Kişilər kişi ilə evlənir indi, qiyamətə az qalıbdı deyəsən. Allahın yolu ilə yetmirik, qardaş. Çox çəkməz, göylərdən ələnəcək daş. İnsanoğlu, haqq hesaba hazırlaş, qiyamətə az qalıbdı deyəsən. Quranda yazılıb, oxu, sözə bax. Məhşər günü veriləcək cəza, bax, lüt geyinən qadına bax, qıza bax, qiyamətə az qalıbdı deyəsən. Satanlı kələk gəlir, alan danışır. Ehtiyac içində qalan danışır, uşaq da, böyük də yalan danışır, qiyamətə az qalıbdı deyəsən. Halal süfrəmizə araq daşınır, halal süfrəmizə araq daşınır. Millət içib sərxoşluğa quşanır, 500-ü evlənir, mini boşanır, qiyamətə az qalıbdı deyəsən. Çayın çürəyin də dadı bilinmir, ocaq tüstülənir, odu bilinmir, insanın doğması yadı bilinmir, qiyamətə az qalıbdı deyəsən. Gileyli bəylərəm, çox düşündüm, çox, gördüm ki, ötüşüb zaman, vədə, vaxt, innən belə min yol yalvar, xeyir yox, qiyamətə az qalıbdı deyəsən. İnsanın doğması yadı bilinmir, qiyamətə az qalıbdı deyəsən.